Komandamız ikinci dövrədəki son maçına çıxır. Rəqib isə Simurq üçün elə də prinsipial rəqib hesab olunmayan Rəvan futbol klubudur. Ancaq buna baxmayaraq paytaxt təmsilçisinin son ev oyunlarda göstərdiyi nəticələr rəqibdən çəkinməyə əsas verir. Xüsusən təcrübəli mütəxəssis Şahin Diniyevin komanda baş məqsi təyin edilməsindən sonra Rəvanda nisbətə doğru addımlar atılmaqdadır. Cari mövsümə Qəbələdə Rəvanı Stepan Polyakın və Orxan Səfərovun qolu ilə 2-0 hesabı ilə məğlub edərək start verən komandamız son 3 rəsmi oyunda Şahin Diniyevin yetirmələrinə məğlub olmur. Gol fərqində də Simurq rəqibindən üstündür. Ötən tur komandamız doğma arenada azalı böyük hesabla məğlub etdiyi halda Rəvan səfərdə Xəzərlənkənə minimal hesabla məğlub olur. Hazırda 9 xalla turnir cədvəlində yalnız Sumqayıtı qabaqlayan Rəvan xüsusən son oyunlarda müdafiə xəttindəki oyunu ilə seçilən kollektivdir. Ötən ildə fasiləyə Rəvan üzərində qazanılan qələbə ilə yollanan komandamızdan səbəti qələbəni gözləyirik. Simurq Azərkeşi üçün ən yaxşı yeni il hədiyəsi bu oyunda qazanacaq 3 xal olur.